Apardım bir kafiye çıktı. İlan odur onun zehri olsun. Ağac odur onun bəhəri olsun. Şu üstünde soy 100-110. İlan odur onun zehri olsun. Ağac odur onun bəhəri olsun. İlan odur onun zehri olsun. Siz göstərin mənə bu səfirləri Gelir gəzir mən olaram illəri Gətirin mənə bu şairləri Siz gətirin mənə bu şairləri Siz gətirin mənə bu şairləri Amma onun deyil zəhəri olsun O şair ki onun zəhəri olsun Thank you.
gelmişəm, sən mənə bax demişəm. Aha, yeri mənlə dedim deyişmə. Mənə inişən yerdə kəməri olsun. Mənə inişən yerdə kəməri olsun. Yeah.